7 aydır ki Dağ Mədən rəisi olan Abbas müəllimdən pulumu ala bilmirəm. Məni qaz dairəsində işlədiyim dönəmdə oradan icazə alıb mı? Gətirib məni kölə kimi işlədib. Samux rayon sakini Məmməd Ovanar deyir ki, 7 aydır qaz mədən rəisi olan Abbas adlı şəxsdən pulunu ala bilmədiyini, 3 aydır adı işdə getdiyini, lakin maaşını ala bilmədiyini deyir. Onu da qeyd edir ki, qaz idarəsindən Abbas adlı rəisin onun icazəsini aldığını və aparıb Sərkər kəndində aldığı 40 hektarlıq ərazidə tikdirdiyi obyektdə onu işlətdiyini, lakin pulunu vermədiyini deyir. Şikayetçi ölkə başçısı Cənab İlham Əliyevdən, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevdən və aidiyyatı qurumlardan ona köməklik göstərilməsini istəyir. Tamıqlarım Sərkər kənd sərkini Məmmədov Anar. Mən 7 aydır ki, Dağ Mədən rəisi olan Abbas müəllimdən pulumu ala bilmirəm. Məni qaz dairəsində işlədiyim dönəmdə oradan icazə alıb mı? Gətirib məni kölə kimi işlədib. İndi 7 aydır ki, dəfələrlə ona bildirsəm də ki, mənim pulumu qaytar. Ağır pandemiya səbəbindən vəziyyətim pisdir. 3 aydır ki, adım işdə gedir, maaş ala bilmirəm. Mənim vəziyyətimlə bağlı ona müraciət elədim ki, məni işlədirsən, mənim pulumu niyə vermirsən? Dəfələrlə telefon üzümə bağlayır, telefon üzümə keçirir. Və sonunda mənə dedi ki, bir də sən məni bu bayrədə yıxsan, məni hədələyir, məni qorxuzur ki, mənim pulumu. Mən xahiş edirəm ölkə prezidenti İlham Əliyev cənablarından, Milli Təhlükəsizliyi nazirimiz olan Əli Nağıyev cənablarından, və digər məsul şəxslərdən, bunlar niyə belə eləyir, bu məmurlar niyə belə hərəkətlər eləyir, mən başa düşəmirəm. Və mən ələməyimi alamamalıyam, mən pulumu geri qaytarsın. Gəlib Sərkər kəndində 40 hektardan artıq yer alıb, obyekt qurub. Obyektin qurulmasında və sonuna kimi işləmişəm, indi mən əmək haqqımı alamıram. Hətta onun sürüsü var idi, heyvanları var idi, heyvanını otarmışam, tövləsini təmizləmişəm, 7 aydı mən maaşımı verim, xaiş edirəm. Ölkə rəhbərliyindən, digər qurumlardan, mənim səsimə səs verəsiniz, həmin adam, Dağ Mədən rəisi, Abbas müəllim əslən Naxçıvanlıdır, mənim pulumu geri qaytarsın, mən nə istəyirəm? Fəhlənin günü, qara fəhləyəm, fəhlənin günü 15 manatdır, 15 manatdan mənim pulumu versin, 7 ayı hesablasın, mənim nədir, əmək haqqım, xahiş edirəm ölkə rəhbəri, İlham Əliyev cənabları və digər qurumlardan, mənə köməkliyə eləyin, mənim pulumu geri qaytarsın bu insan.